Əziz izləyicilər, biz sizlərlə bugün baxırıq 2-ci sinif Azərbaycanlı Çınar yayımlarının yarpaq dəstinə. Səhifə qalmışdıq 43-də Ahəng qanununun 2-ci hissəsi test 20. Başlayaq birincidən. Bizə deyir ki, hansı söz Ahəng qanununa tabidir? Biz dedik ki, sözdə yalnız qalın və ya yalnız incə sait varsa, belə sözlər Ahəng qanununa tabidir. Yox, əgər həm qalın, həm incə varsa, bu Ahəng qanununa tabi deyil. Bizə indi Ahəng qanununa tabi olan söz lazımdır. Baxıram A variantına əsas. Ə incədir, A qalındır. Deməli, bu Ahəng qanununa tabi deyil. Sonra iştirak. İ incədir, A qalındır. Bu da Ahəng qanununa tabi deyil. Çiçək sözündə isə i və ə saitləri Ahəng qanununa tabidir, yəni incə saitdir. Deməli, variantımız oldu ki. Sonra, bizə deyir ki, cədvəldən Ahəng qanununa tabi olan sözləri çıxarsaq, cədvəl hansı formada olar? Külək, ü, ə, incədir. Deməli, Ahəng qanununa tabidir. Çıxardıq. Dünya, ü, a, tabi deyil, ü, incədir, a, qalındır. Bu qaldı. Usta, tabidir, u, a, ikisi də qalındır. Günorta, ü, incədir, o, qalındır, a, qalındır. Bu tabi deyil, bu qaldı. Döşəmə, ö və ə saitləri incədir. Bunu da çıxardıq. İşarə sözündə isə i, incədir, a, qalındır. Deməli, necə formada qaldı? Belə. Bu da uyğun gəlir A variantına. Üçdə. Hansı cümlədə Ahəng qanununa tabi olmayan söz var? A-ya baxıram. Hamı tabidir. Padişahı tabidir. Təriflədi tabidir. B-də. Ləman. Ə incədə A qalındır. Elə bu variantda Ahəng qanununa tabi olmayan söz var. 3-də B. 4-də baxırıq. Hansı şəkildəki söz Ahəng qanununa tabi deyil? A variantında var pişik. Pişik. Tabidir. İ incədir. Sonra zürafə. Ü, ə, incədir, A qalındır. Ona görə B variantı tabi olmadı. C-də də qurbağa idi, qalın saatlərin Ahəng var idi, tabi idi. Sonra 5-ci-də. Hansı sözdə incə saitlərin Ahəngi gözlənilmişdir? İncə saitlərin Ahəngi. Baxıram A variantına. Hazır, A, I. Hər ikisi qalın saitlərdir. Bu deyil. Oğlan, O, A, qalın saitlərdir. Tövsiyə, Ö, İ, Ə. Bəli, incə saitlərin Ahəngi var. 5-də oldu C. 6. Verilmiş cümlədə nöqtələrin yerinə hansı sözü əlavə etsək, bütün sözlər Ahəng qanununa tabi olar. Qardaşım çox, necə oğlandır? Mehriban sözü Ahəng qanununa tabi deyil. Səxavətli, yenə tabi deyil. Ağıllı, bəli, tabidir. Deməli, olacaq C variantı. Səhifə tuturdan. Yeddidə deyir ki, açıqçada Ahəng qanununa tabi olmayan neçə söz var. Açıqçanı oxuyaq. Mənim tabidir. Əziz tabidir. Anam tabidir. Səni tabidir. Ad günün tabidir. Münasibəti tabi deyil. Ü-A. İlə tabidir. Təbrik tabidir. Edirəm tabidir. Qızım tabidir. Leyla tabi deyil. Mart sözü də tabidir. Deməli, iki sözümüz Ahəng qanununa tabi deyil. B variantı. 8-də deyil, uyğunluğu müəyyən edin. Hörmət. Burada incə saitlərin Ahəngi var. Digər tərəfdə də incə saitlərin Ahəngini tapıram. Könül sözü. Sonra azad. Azadda qalın saitlərin Ahəngidir. Bostanla eyni olacaq.
Adət sözü isə hansı qana tabe deyil, digər tərəfdə də birləşədə şua ilə oldu C variantı. 9-da. Hansı şəkildəki sözdə qalın saitlərin ahəngi gözlənilmişdir? Soyuducu, elə qalın saitlərin ahəngidir. 9-da oldu A. Çətirdə incə saitlərin ahəngi idi. Divanda da hansı qana tabe deyildi. 10-cuya baxaq. Tam görünsün. Hansı sözdə incə, dodaqlanan saitlərin ahəngi gözlənilmişdir? A variantındakı söz öküz. B-də qoyun. C-də meymun. Bizdə indi istəyir incə, dodaqlanan saitlər olsun. Elə A variantı olacaq. Öküz. 11-də. Hansı rəngli söz ahəng qanununa tabi deyil? Titrək tabedir, incə saitlərin ahəngi. Kövrək tabedir, incə saitlərin ahəngi. Fəal tabi deyil. Ə, incədir, A qalındır. Yaşıl rəng. C variantı. Və 12-də. Ş, nöqtələr qoyulub hid. Sözündə nöqtələrin yerinə hansı saitiyasa ahəng qanununa tabi olan söz alınır. İ incə olduğu üçün incə sayt qoymalıyam. Şahid olmaz. Şəhid söz yoxdur. Şəhid olacaq. B variantı.